Gürcüstanın Milli Parlament Kitabxanasının nəzdində Tbilisi Kitab Muzeyi fəaliyyət göstərir. Mədəniyyət Ocağı 2017-ci ildə yaradılıb və Cənubi Qafqazda ən böyük kitab muzeyidir. Burada 10 mindən çox nadir və unikal nəşrlər qorunub saxlanılır. Reportun yerli bürosunun əməkdaşları kitab muzeyini ziyaret edib, zəngin və unikal fondu və Azərbaycan dilli nəşrlərlə tanış olublar. Muzeydə saxlanılan Azərbaycan dilli nəşrlər və kitabların arasında ən dəyərli eksponatlar ilk sayı 1906-cı ilin aprelin 7-sində Tbilisi'də işıq üzü görmüş, Azərbaycanın və Yaxın Şərqin ilk satirik yumoristik jurnalı olan Molla Nəsrəddinin orijinal nüsxələridir. Kitabxananın baş direktorunun müavini Miryan Xusitaşvili bildirib ki, jurnalın nüsxələri fonda nəşr olunan gündən daxil edilib. Gürcüstan Milli Parlament Kitabxanasının əsası 1868-ci ildə qoyulub və Molla Nəsrəddin jurnalı kitabxananın fonduna nəşr olunduğu gündən daxil edilib. Müxtəlif dövrlərdə müxtəlif vacib nəşrlər fonda daxil olub. Sovet dövründə elə indi də dövri mətbuat nümunələrinin nüsxələri fonda mütləq əlavə edilir. Bundan başqa fondumuzda xaricdə dərc olunan jurnal və qəzetlər də saxlanılır. Muzeyin digər ən dəyərli eksponatlarından biri 55 müxtəlif, həmçinin Azərbaycan dilində nəşr olunmuş Şota Rustavelinin pələng dərisi geymiş pəhləvan poemasının yer aldığı kitablardan ibarət kolleksiyadır. Dilimizdə olan kitab 1937-ci ildə Azərbaycan dövlət nəşriyyatında işıq üzü görüb. Tərcüməçiləri Azərbaycanın görkəmli şairləri Səməd Vurğun, Məmməd Rahim və Süleyman Rüstəmdir. Zövqlü, tərtibatlı 85 yaşlı nəşrin nəfisliyi bugünə qədər qorunub saxlanılıb. İllüstrasiyaları canlı rəngləri ilə oxucuları öz sehrinə salmaqda davam edir. Miryan Xusitaşvili muzeydəki eksponatların hamısının orijinal olduğunu deyib. Nəşrlərin hansının daha vacib və dəyərli olduğunu söyləmək mümkün deyil. Onların hamısı bizim üçün qiymətlidir. Biz nəşrləri şəxsi kolleksiyaçılardan da alırıq. Muzeydə həmçinin İncil və Quranın da qədim nəşrləri saxlanılır. Kolleksiyamızda miniatür Quran kitabı da var. Heç birini xüsusi olaraq ayıra bilmərəm. Nəşrlərin hamısına unikal abidə statusu verilib və onların hər biri bizim üçün çox dəyərlidir. Muzeydə vaxtaşırı sərgilənən eksponatlar arasında Sovet illərində və öncəki dövrlərə aid Azərbaycan dili üzrə dərs kitabları, dramaturgiyamızın banisi, ömrünün 44 ilini Tbilisi'də yaşamış Mirzə Fətəli Axundzadə və digər görkəmli Azərbaycanlı yazıçı və şairlərin əsərlərinin gürcü dilinə tərcümələrinə də rast gəlinir.